Xarici agentlər haqqında qanunla bağlı müzakirələr zamanı Avropa komissarlarından biri məni Slovakiyanın baş naziri Robert Fitsonun həyatına son sui-qəsd nümunəsi ilə qorxudub. Reportasa istinadən xəbər verir ki, bu barədə Gürcüstanın baş naziri İrakli Kabaxidze bildirib. Stat, hətta qərbdən uzun müddətli davam edən şantaj fonunda Avropa komissarlarından biri ilə telefon danışığında mənə qarşı hədə heyrətləndirici idi. Avropa komissarı mənimlə söhbətində bu qanuna veto aradan qaldırılarsa, qərb tərəfdaşlarının görə biləcəyi bir sıra tədbirləri sadalayıb və daha sonra qeyd edib. Fitso ilə hansı hadisənin baş verdiyini gördünüz. Çox diqqətli olmalısınız. Statın sonu. Kabaxidze onda deyib ki, Slovakiyanın baş naziri Robert Fitsoya sui-qəsd cəhdi ilə bağlı ölkələrdən birinin xüsusi xidmət orqanlarının izi aşkarlanıb və bu dövlət dırnaqarası qlobal müharibə tərəfdarları ilə xüsusilə sıx əlaqədədir.